Ermənistan İstintaq Komitəsi 2020-ci ilin payızında Qarabağda 44 günlük müharibə nəticəsində ölən və itkin düşən hərbçilər haqqında yenilənmiş məlumatını təqdim edib. Bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Komitənin ən son məlumatına görə müharibə nəticəsində ölənlərin sayı 3822 nəfərdir. İstintaq Komitəsi müharibə zamanı daha 187 hərbçinin itkin düşdüyünü bildirib. Ermənistanın ictimai qurumları və müxalifəti bu rəqəmin həqiqəti əks etdirmədiyini və ölənlərin sayının açıqlanan göstəricidən çox olduğunu iddia edir.